o qəfədən oxşayan başınla bir fikirləşmədin ki, ha? Pul dolu çəmədanı gözdən qoymaq olmaz. Balayına bilet almışdım, o da qalxdı əlimdə. Bu səmaya tək gecə vaxtı hara gedə bilər axı? Bəlkə Bakirə qoşulub qaçıb. Bakir, bu kimin evidir? Bura mənim dədəmin evidir. Gəl, qoş gəlsin. Cəmal budağa kənddə aləmi dağıdır. Deyir ki, bir arvad, bir kişi qaçıb. Mikayıl. Hə. Bir, Bakir, Səmayər, Mikayıl, Sədaqət. Aşağı qıdazda evinizdədir. Xalxın evi. Bazar günü. 19.55-də. Xəzərdə. Möhkəm ol, əsgər. Sevdiyin qızı başqasına verirlər. Bacı, səsifi çıxartma, indi səni qaçırdacaq. Bəs sizdə kişi var? Ağzımı da aşığını ver! Sən ona sözlərə mənim əmin qızı ana demirsən. Ala, mən keysirdən anadan olan adamım, ala! Mən bu dünyaya gələndə birinci bıçaq dönmüşəm, sonra anamı. Aytanı qaçırdıblar, Aytanı qaçırdıblar. Aytə! Kimisini zorla, kimi təntəraqla. Özümüzə günahlayırıq, qız qaçırdarla. Hara deysən dey, bir de o Bentley'ə deymə. Şükür, şükür, şükür. Az getdi yetimgesinə deydi. Anteni kaçırtmışıq. Hardadır? Lıtık, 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 lıtık. Kız kaçırtma 3. 20 dekabrdan. Kino teatrlarda. Davay getdi ye. Ay, sağ ol, əlisiz.